Bir ana üçün evladı məncə seçmək mümkün deyil. Amma Həsən ağanın yeri mənim üçün xüsusidir. Evlatlar təbii ki mənim deyə, yəni mən onlara ayırmıram. Amma Həsən ağa onlardan çox fərqli uşaq idi. Çox. Həm ailəyə bağlı, anaya bağlı, həm də çox qayğı keş uşaq idi. Həsən ağa uşaqlıqdan elə mənə çox yaxın, meyilli olub, mənəm. Heç kimin çox ada oturub durandırdı. Elə həyatda da bir dənə iş görsəm, yanımdan əl çəkməzdi. Elə deyənəcəkdi yanımda. Bir gün mənə gəldi ki, babam üçün ağac gət bir iki dənə əkib. Gəldim mən də, gətirdim bu ağacları, 3-4 dənə ağac idi. Ki, bəs ək. Gəldim gördüm, axşam əkməyib. Dedim, niyə əkməmsən bəs bunları? Dedi, ay dedi, əkərəm də, nə olur, bir nəşdə arxırsan. Dedim, Həsən, uşağın əlindən tutarsan, gələrsən, deyərsən bunu, dədə, bizə mənə dədə deyirdilər. Bunu dədəm gətmişdi, əkdim bura, rəhmətli dədəm, mən öləndən sonra. Dedi, ay dədə, elə demə deyir, onu bilmək olmaz. Elə bilsən ki, uşağın belə sən nəsə... Yadımda, xatirələrimdə sadəcə güləriz bir şagird kimi yadımda qalıbdı. Çox pozitiv, çox səmimi, çox yəni sinif yoldaşları ilə, müəllimələr ilə, çox danışan, gülən, zarafatçıl. Axırıncı dəfə onu görəndə o çantası çiynində yoldaşları ilə kitabxanadan çıxanda elə danışaraq, gülərək çıxırdı kitabxanadan. Elə dostlarını qucaqlamışdı, qolları ilə qucaqlayıb, zarafatlaşaraq, danışaraq, gülərək. Arxaya çöndü, baxdı. Mən onun arxasına baxanda, o da arxaya çöndü, baxdı. Amma mənə baxmırdı, sadəcə baxırdı, yoldaşlarına baxırdı. Baxdım, o üzündəki o nur, o səmimiyyət, o məsumluq gördüm, yəni yadımda o cür qaldı. Noruz bayramında heç yadından çıxmaz, yadır ya? Papağa atmağa. Papağa atmağa gedməyin. Papağa biz artıq götürən öyrənsiniz. Həsən qaç götürəcək. Həsən qaç götürəcək. Da sənə necə xəbər verdirə, bəs necə oldu, kimdir sənə? Mən simendə idim, axşam saat 8-9 belə olardı. 9 olardı. Seymur zəng elədi mənə ki, ataş haradasın, bu simendəyəm biz, işləyəm. Nə olub ay Seymur, ağlaya-ağlaya. Mən həmən gündən də 2-3 gün qabaq idi, Həsən danışmışdı. Sən, hamı sənlə də, mənlə də, sən yeməz gün qapısında. Böyük dedi ki, bəs belə-belə Faiq baba gəlin qapısına gəliblər, bəs. Sən şəhid ol. Mən də elə evdə istəyirdim. Elə evdə oturmuşum, saat elə 8-9 arası olardı. O da elə qaçaqası ağlaya-ağlaya gəldi. Biz ki, Faiq baba gün qapısına maşın şəhid olubdu. Biz də qürurlu bir hissdir, şəhid olmaq qürurlu bir hissdir. Əlbəst ki, əlbəst ki. Qürurlu qədərdən yoxlu da bir o qədər çətindir. Bəli, bəli. Gəncədə tanış olmuşuq, bir bölükdə olmuşuq. Yəni, həmişə elə bir komandiriyyət bizi böləndə üçümüz bir yerə düşürdük də. Rüstəmzadə Səid var idi, Şirvan Həsən ağa idi, bir də mən idi. Bir dəfə qazıntıda Həsən ağa ilə biz ikimizi göndərdilər aşağı su gətirməyə. Biz biraz deyib gülə-gülə düşmüşdük aşağı, yəni arxaya in şəkildi. Yuxarı qalxanda elə oldu ki, bax, bizim yaralandığımız mövqeyi Şirvan Həsən ağa ilə biz ikimiz qazıb özümüz düzətmişik. Yəni, iki nəfərə. Bizi də elə bir müharibədən çox tez qabaq göndərmişdilər. Doğru, elə bir müharibə başladı ayın 27-si. Biz ayın 18-dən, 20-sindən oradaydıq, istiqamətdə idik. Bateriya komandirimiz yuxarıdaydı. Biz də elə bir mərmiləri atırdıq, sığınacağımız var, keçirdik sığınacağı. Bir dənə komandir gəldi ki, bəs sizin yeri çəkdi, pilotsuz. Sizi vuracaqlar. Keçin sığınacaqlara da. Elə oldu ki, elə mən içəri keçən momentində Həsən ağa ilə mən. Mərmiyə bir düşdü qabağımıza. O mərmi düşəndə mən yaralandım. Mən ha belə boylandım, Həsən ağa mən görənmədim həmən momentdə. Yəni həmən vaxt. İkinci mərmi düşəndə mən gördüm qapı dağıldı, bu sığınacağın qapısı. Mən də yerdəyəm, Həsən ağa da yerdədir. Gözümü açdım, Həsən ağa ilə bir gördüm. Həsən ağa da bu əlləri ilə belə-belə edirdi başa. Bu əlləri ilə belə-belə edirdi. Mən özüm də həmən vaxt püskündə idim, mən bilməzdim Həsən ağa şəhid olub.
Yani həmin vaxtda özümdeydim. Mən gedib qospitala çatmışam. Qospitala mən 9 saat ərzində çatmışam. Qospitala mən çatandan sonra, özümə gələndən sonra, bir həftədən sonra mən bilmişəm ki, bəs Həsən ağa şəhid olub. Onu da mən telefonda görmüşəm. Telefonda qospitalda, bəs Binə kəndinə birinci şəhid gəlib, Şirvani Həsən ağa. ...24'de danıştık sonuncu defa dedi mənə ki, anam... ...xəbərlər eşitmişsiniz de, yəqin ki, üstörtlü danıştık. Dedim ki, cəbhədəm, dedi, hə, dedim özündən müğayyət olu. Yəni, anabala kimi belə bəzi şeylər danıştık. O dedi, mənə şəhid olacağım. Cəbhəyə yollandı da könüllü olaraq. Mən bir ana kimi olaraq etiraz eləmədim. Elə bildim ki, elə lazımdır, bu cür lazımdır. Nə də deyim ki, biri ordadır, o birisi getməsin, yəni evdə bir başçı olaraq qalsın deyə düşünmədim. Yəni vətən dardadırsa, torpaqlarımız dardadırsa, niyə də getməsin? Amma şəhid olacaqları ağlıma belə gəlmədi də, yəni dedim, onu düşünmürdüm. İşdən evə gələndə mən Zəng gəldi, telefonu açdım, qardaşım idi. Dedi, Həsən ağa şəhid olub. Yəni o anda daha mən bilmədim. Xatırlamıram belə. Hərdən özümüz özümüzə təsəlli veririk ki, deyirik ki, indi belə ancaq ağır dərddir, ağır itkidir. Gəncə yatırsan, durursan, hərdən gözünü orada yatıram mən, görürəm, o şəkili görürəm, çəkirəm başıma yorğanı ki, məni qoy görməsinlər, ağlayayım, ağlamağımı qoy görməsin uşaqlar. Mən səhər durdum, oyandım, gördüm ki, Həsən ağa başını, saçını qırxdırıb da. Dedim, niyə saçını qırxdırmısan? Dedi ki, onsuz da hərbidə qırxacaqlar da başını, yəni saçımı. Elə evdə hazırlıqlı gedim. Mən onu yola salandan sonra bildim ki, o həyətdə səndimə saçını qırxdırıb, yəni saçlarını. Yığdım onları, süpürdüm, atım, ata bilmədim. Həsən ağanın cənazəsini həyətə gətirəndə sustum. Sadəcə ona yaxınlaşıb, başımı onun bayrağa bükülmüş tabutuna qoydum, sakitcə onu hiss eləyim. Vidalaşırmış kimi onunla. Sadəcə onu qucaqladım. Məktəb vaxtlarında istədiyi bir qız da olub, onu mənimlə gəlib bölüşüb, mənə deyib, aramızda sir kimi olub da o bizim. O qədər şey var ki, yəni danışsam saatlar aparar, günlər aparar bəlkə də. Mən özüm könüllü yazıldım, getdim döyüşlərə. Mən burada deyildim onda. Mənə də apardılar sentyabrın 26-sı. Elə oldu ki, oktyabrın 1-i səhər məni hərbi hissədən yola saldılar evə. Yola saldılar evə, gəldim, gördüm ki, vəziyyət budur. Gedəndə bütün telefonunda nə şəkilləri, videoları, yəni hamısını silib getmişdi. Biz onun şəkillərini, videolarını dostlarından, sinif yoldaşlarından bəzilərini tapdıq. Amma məktəbə aid, belə deyim də, heç nə tapa bilmədi. Amma çox axtarıram ki, nəsə əldə edeyim. Yəni, mənim üçün hər şey, adicə bir şəkilini onu görəndə, mən neçə gün onu paylaşıram, özümə gələ bilmirəm ki.
fikirləri ilə danışıram hətta. Ən çox axşamlar. Axşam vaxtı, sakitçiliyi olan vaxtı danışıram. Ki, bizi niyə qoyur? Amma çox vaxt sizə onu deyim ki, Həsən ağa çox mənə özün yoxluğunu bildirmir. Sanki hər zaman mənim arxamda, dayağımda, mənim yanımdadır o. Mən onu hiss eləyirəm. Hər yerdə, evdə, hər bir yerdə, hara geçsə mən onu yanımda hiss eləyirəm. Sanki o mənim həmişə arxamda, dayağımdadır. Maşallah, igidlərdir bunlar. Ön sırada gedən taburumuz və bizim komutanımız, bizim qərargah rəisimiz. İnşallah, inşallah tələbə ilə dönər Allahın köməyi ilə. Birinci Qarabağ döyüşlərində Samir iştirak eləmişdi. Qarabağ veteranı idi. Könüllü olaraq aprel döyüşlərinə də yazılmışdı, amma heç birinə mən xəbərim yox idi. İkinci Qarabağ döyüşlərində Samir gedəndə könüllü olaraq getmişdi. Yəni evdən heç mənim elə xəbərim yox idi ki, Samir könüllü gedib döyüşlərə. Evlə əlaqə saxlamırdı, 10 gün olar belə heç evlə heç bir özü bilə-bilə yəni danışmırdı, uşaqlarla danışmırdı ki, yəni göz arxada qalmasın. Ya bilmirəm, uşaqlarla düşünürdü, danışaram, darıxaram uşaqlarsın. Çünki telefona baxırdı, döyüş yoldaşları deyir ki, telefona baxırdı, Samir uşaqların şəkilinə darıxırdı. Samir bizim ən kiçiyimiz olurub, ən çox istədiyimiz olurub. Birinci sinifdən 10-cu sinifə kimi bizim Deyşəni Kərbəsənində oxuyurdu. Əsgəri vaxtını çatdı, o da ki, birinci Qarabağ müharibəsinə düşdü. O vaxtı əsgəri az olduğuna görə bunu oxumağa göndərdilər. Getdi oxudu, leytinat rütbəsində gəldi, təzən Qarabağ döyüşlərində iştirak edib, 96-ya kimi iştirak edib. Bu ikinci Qarabağ müharibəsi başlayanda, o birinci Qarabağ müharibəsi bunun yadında qalmışdı. Mən dəfələrlə ona deyirdim, səni onsuz aparmazlar, sənin üç evladın var da, səni aparmazlar. Deyirdi, aparmasalar da gedəcəm. İçində intiqam var idi, mən onları hiss eləmirdi, mənə hiss elətdirməmişdi. Samir çox qayğıkeş ataydı. Hər axşam işdən gələndən sonra uşaqlarla uşaq kimi demək olar, uşaqları belinə mindirərdi, oynayardı, nağıl danışardı uşaqlarla. Hətta nağıl bitəndən sonra özündən nağıllar uydurardı, uşaqlarla danışardı. Uşaqlarla çox necə deyim, mən onları eləyə bilmirəm. Mən onun bir saniyəsini belə əvəz eləyə bilmirəm uşaqlara. Çünki Samir həqiqətən də başqa cür insan idi. Böyüklə böyüdü uşaqla uşaq. Mənim dayımla uşaqlığım bir yerdə keçib. Biz bir yerdə, anam həmişə məni qoyardı rayonda, onun yanında. Mən onunla böyümüşəm demək olar. Hər sıxıntımı danışa biləcəyim dayıydı. Həmişə mənə məsləhət verəndə elə bil ki, mənim yaşımda biri ilə danışırdım. Fikirləri, düşüncələri həmişə məndən eyni olurdu. Ki, qabağımda müdürük bir adam mənə məsləhət verilmiş kimi danışırdı. Günlərin bir günü həyətdə oturmuşam, bu gəldi, sentyabrın 17-si idi, 18-si idi, axşamüstü gəldi bizə. Görəm, bu nəsə nə durmaq istəyir, nə də sağırlaşmaq istəyir məndən. Bu da heç kimi heç nə deməyib, mən gedəcəm belə. Oturdu saat 2-yə kimi, söhbət elədi, dedim, mən yedəm yatmağa, bu da durdu, çıxdı, gəldi. Yaxşı, sabah bir gün görüşərik inşallah, çıxdı, getdi. Səhəsi axşam mənə xəbər gəldi ki, bəs qardaşım oğlu zəng gələdi, dedəmi, Samir Vankomotda davə eləyibdir, bəs aparmırlar onu. Saat axşam 6-da yola salıblar onu. Hətta uşaq kimi deyib ki, məni qoymasaz, yəni mən qaçacam, yəni mən döyüşməliyəm, ora mən getməliyəm. Mənim bucağımda şəhid olan komandirim olub birinci Qarabağ döyüşlərində, onun intiqamını almalıyam. Gərək ki, biz belə bir yerdə tanış olmayardıq. İndi bu həyatın qismətidir. Samirlə mən 93-cü, 94-95-ci illərdə bir yerdə döyüşlərdə iştirak eləmişəm.
Sizlə də 2020-ci ildə Vətən müharibəsində iştirak etdim. Samir qardaş qədər mənə əziz olub. Mənə də xoş oldu sizdən tanış olmaq. Samirin dostu kimi, döyüş yoldaşı kimi. Mən də Samirlə müəyyən bir müddətdə döyüşdə olmuşam, 2-ci Vətən müharibəsində. Döyüş yoldaşı olmuşuq. Mən vətən sevən qardaş olub. Mən 92-ci ildə xidmətə başlamışam. 93-cü ildə isə Samir Şükürovla Hacıabəd istiqamətində Şişqaya döyüşlərində tanış olmuşuq. Yəni, təsadüfən döyüşdə bir yerdə rast gəldik. Mən onu tanımırdım. Ancaq bilirdim ki, o qardaşı ilə bir yerdə döyüşür. Yaşar Şükürov, Samirin böyük qardaşı, bizə kəşfiyyat, mən kəşfiyyat olduğumdan onu da bizə kəşfiyyat rəisi verdilər. Günlər olub ki, 2 gün biz getmişik, kəşfiyyatda qalmışıq, 2 gecə qalmışıq. Yəni, lazım olan məlumatları əldə eləyib, gəlib komandanlığa məruzə eləmişik. Samir sərrast atıcı idi. O, elə bir ki, kəkliyi gözündən vuran ovçu idi, belə deyək də, o ovçuluğu da çox sevirdi. Həmişə də mənə deyərdi, inşallah təxsis olunana sonra gələr dağlarda sənin üçün kəkliyi ovlayaram. Mən Şükürov Samir şəhid qardaşımla demək olar ki, az bir müddətdə tanış olmuşam. Amma belə deyək, elə bir ki, onu bir 30 il, 40 il tanıyıram. O cür xatirələrim var ondan. Döyüş yolu Xocavənd, Qırmızı Bazar, Xocavəndin Qırmızı Bazar Şuşa istiqamətində olub. Ad gününə 1-2 gün qalmış Samirlə danışdım. Bəs dedim ki, Samir, sabah bir gün sənin ad günündür. Döyüşənin qızılın vaxtı idi. Qayıtdı mənə ki, adımı deyirəm, Şirazlan. Qonuşurdu, mənə qonuşurdu, qonuşurdu, Şirazlan deyirdi. Ad günümü mən hərəkət etməyəcəm. İnşallah az qalıb, o Şuşa istiqamət döyüşdə də iştirak edirdi. Az qalıb, ad günümü gələrsən bir yerə Şuşa da keçirəcəyik. Ayın 7-si ad günü idi. Noyabrın 7-si ad günü idi. Götürdüm, yazdım buna. Görüm, yenə də cavab gəlməndə. Oxuyur, cavab yazmadı. Hər gün şəhid xəbəri eşidirdi. Nəsə, mən də çox narahat idim. 10 gün olar, Samirlə biz danışmırdıq. 9 noyabrda günorta radələrində Samirin böyük qardaşı bizə gələndə mən onun üzündəki acını gördüm. Amma mənə dedi, qorxma cinan, heç nə yoxdur. Samir sadəcə yaralanıb. Gün orta çağı idi. Uşağa zəng olunub. Deyilib, uşaq mənə demir. Şəhid olmuşdu. Ayın 9-u, harada saat 6 radələrində vurulmuşdu. O qədər bu uşağın fantaziyaları var idi, içindəki arzuları var idi, çox çalışqan uşaq idi. Elə bugün də deyirəm, kəşkə elə o dəcəl olardı, bir onun dəcəlliyindən danışardım, yox. Qısa bir ömründə bəlkə də 100 il yaşayan bir insandan da çox bir həyat sürən qədər onun təəssüratı var mənim bir ana kimi ürəyimdə. Danışdıqca da hey danışmaq istəyirəm Samirdən. Çox çətin idi onun hərbi həyatında işi.
təlimləri həddindən artıq çətin idi. Evə ümumiyyətlə onlar heç gəliş vaxtında da belə məhdud olduğu üçün vaxtları gələ bilmirdi. Bizim bir amalımız vardı, bir məqsədimiz vardı, yalnız döyüş hazırlığı. Bizim işimiz ancaq döyüş hazırlığı məşğul olmalıdır. Sami ilə bizim ilk tanışdığımız hələ bölməyə gələndə oldu. Bizim digər komanda birləşməmiz var, orada xidmət edirdi. Oradan salib seçilən hərbi qulluqçular, nümunada hərbi qulluqçular ezam olmuşdu bizə və kurs keçdilər, bizim bölməmizə qatıldı. Və bizim tanışdığımız da ilk 2016 aprel döyüşlərindən sonra, o vaxtdan sonra başladı. Sami nümunada hərbi qulluqçudur. Yəni, öz döyüşü ilə, hərəkətləri ilə seçilən hərbi qulluqçudur. Həmişə sirrə sadiq qalan idi. Yəni, güvənə bilərdim Samirə. Xatırlayıram ki, Samirin ilk qrupa gəldiyi günü, baxmayaraq ki, mən Samirdən qabaq qrupda xidmət edirdim. Bir qrupda xidmət eləmişik neçə illər. Bir qabdan çörək yemişik. Yaxşı günümüz, pis günümüz bir yerdə keçib Samirlə. Samir 12 nəfəri qrupun ancaq yəni, gülüşün, sevincin, hamısını Samir bizə bəxş edirdi ki, yəni, əhvalımız nə qədər pis olsa belə, yəni, təlimlərdən gəlirik, yorğun olsaq belə, Samir bir kəlmə deməklə bizim bütün yorğunluğumuz düşür, yəni. Motivasiya verirdi bizə, ruh yüksəliyi verirdi, həqiqətən. Mehdiyev Samirlə biz 2017-ci ilə tanışıq. Həqiqətən həmişə güləriz idi. Biz elə bir sinifə girəndə, belə keyfimiz olmurdu, gəlirdi belə baxırdı, deyirdi həmişə, nə olur deyir. Bir dənə bir kəlmə deyən kimi, inanla, sinifdə hər şey hamı, hər şey unudurdu. Yəni, o qədər qanacaqlı, o qədər tərbiyəli, o qədər mərfətli bir oğlan idi ki, inanla, o məndən böyüydü. Yəni, o elə rəftar eləyirdi ki, elə bildim ki, o məndən balaca, mən ondan böyüyəm. Yəni, elə bir, onun tək mən yox, bizim qrupda uşaqlar onun mədəniyyətindən, onun böyük hörmətindən, onun kiçik qoydu hörmətindən hər kəs danışa bilər. Müharibəyə də 3-4 gün qalmış o gəldi, amma bizdən gizlədirdi o. Elə yenə növbəti təlimləri kimi bizə qələmə vermişdi ki, anacan, heç sən narahat olma, biz yenə görüşəcəyik, təlimimiz var. Hansı ki, təzə gəlmişdilər təlimlə. Saminə bizim döyüş yolumuz 27 sentyabr 2020-ci il Murovdağ Kəlbəcə istiqamətindən oldu. Biz ilk döyüşlərə Murovdağ istiqamətindən başladıq. Sentyabrın 27-sindən Kəlbəcə istiqamətində başlanan əksi hücum əməliyyatlarında Saminə bir yerdə 4 gün iştirak eləmişik. Oradan postların alınmasında birbaşa qəhrəmanlıq göstərib. O, mənə səsli mesaj atdı ki, bəs anam, sağlıq olsun, görüşərik. Sağa gedib, sağ qayıtsam, görüşərik. İnşallah sağlıq olsun, sağ gedib, sağ qayıtsaq, Allahın izniyle görüşərik. Özümüzə yaxşı baxın. Haqqımızı da halal edin. Mehdiyev Samirlə 22 gün döyüşdə olmuşuq. Kəlbəcə istiqamətindən başlayaraq, Füzuli, Hadrut, Xocavənd, bir də Tuğra düşən yerə qədər döyüşdə bir yerdə olmuşuq. Hadrutda girəndə hətta bir istiqamətdə idik. Biz həmişə birimizdən halallaşmışıq ki, haqqınızı al edin. Yəni, çünki bilmək olmur kim uzağında, dizində canını tapşıracaqdır. Son sözlərin kimə deyəcəkdi. Danışdıqca Samirdən hələ danışmaq istəyirəm. Amma onun gəlişi, onun son gəlişi, təsəvvür eləyin ki, bir ana kimi mən onu necə qarşıladımsa, həmişə qarşıladığım kimi. Onu şəhid tabutda gətirərkən, bax bu həyətə, mən onun qarşısına çıxıb, necə bax bu evdən ona yola salmışdımsa, yenə də o cür mən o Samirimi qarşıladım. Özüm tibb bacısıyam, 2 ildir. Vətən müharibəsi başlayan gündən könüllü olaraq şəhid ailələrin yanındayam. O ərəfələrdə bir video çıxdı qarşıma. Samirin
yazılmışdı oradakı öz ad günündə şəhid olan xüsusi təyinatlı qüvvələrin kiçik giziri Samir Mehdiyev. O video çox diqqətlə baxdım. Orada atanın, ananın, hələ onların yarası bu qədər təzə ikən öz övladları haqqında qürurla, fəxrlə danışmaqları məni bir vətəndaş kimi çox valeh etdi, çox qürurlandırdı. Mən anasına mələk adı qoymuşam, mələk ana deyirəm. Ümumiyyətcə, mən heç bir şəhid anasını ayırmıram. Hər birin yolunda, qulluğunda, son nəfəsimə qədər, gücüm çatdığım qədər onlara xidmət eləməyə varam. Bir yadigar kimi bu maşını mənim üçün almışdı. Almışdı ki, dedi, ayatı, bu maşından istifadə sən edəcəksən. Bu müharibə dövrüdür, bilmək olmuyor. Sağ salamatçılığına gələcəyim, gəlməyəcəyim. Bu maşını sənə adıb alıram. Dedim, ay oğlum, hələ danışma yine. Bu maşın sənə adıbıdır sonra. Sən özün sürəcəksən inşallah. Lazım olan yerə, toyda, nişanda, har lazımdır, işlədəcəksən. Dedi, atı, yine bilmək olmuyor, müharibədir. Müharibədir, bilmək olmuyor. Bu maşından istifadə edə biləcəm ya, yox, bu maşını keçir adı bu. Adından fəxr edirəm o. Sənə verdiyim tərbiyə heç vaxt boşa çıxmadı. Ruhun şad olsun, ay oğlum. Sizə 30 ildən artıq həsrətini çəkdiyimiz böyük zəfəri canı bahasına qazanaraq bizə yaşatdıran minlərlə şəhidimizdən üçü haqqında söhbət açdıq. Dövlətimizin gücü, əskərlərimizin şücaəti, Ali Başkomandan İlham Əliyevin qətiyyəti nəticəsində qazanılan bu mühtəşəm qələbə 44 günlük müharibənin həqiqət anıdır. Bu həqiqət anında biz nə qədər qəhrəmanlarımızı, misilsiz qəhrəmanlıqları ilə qürurumuzu bizə qaytaran oğullarımızı tanıdıq. Bu vətən oğullarının adı şanlı hərb tariximizə əbədi yazıldı. Çünki onlar fədakarlıqları ilə tarix yazan qəhrəmanlardır.